Və getdim Naz balanın sorağına. Dedim ki, əzizim, şerivi oxu. Ta başladı şeriv oxuya. Axı mənim əziz dostlarım. İmkanat, təchizat, dəstgahlar, siz burada dərsiniz ki, biləsiniz nə cürədir. Bizə nə cavab verirlər. Bu ki, təyin konəndə mənim qulağıma bir söz deyir. Ehtimal var, səs qət ola. Ehtimal var, vazih gəlməyə. Tək əziz qonaqlardan təşrifləri var burada. Əgər soruşsaz ki, hal-i havayı bayramı nəzirdir, deyərlər istilisdən doludur. Bir dəfsə, mən ehsas elədim ki, səsdən müşkül vardı və bu cür aldım ki, təyin konəndə buyurur ki, vaxt yoxdur. Dərslər ki, o cür demirdilər. Təyin konəndlər dedilər ki, vaxtı vardı, bərnamə idaməsində oxuyardım şeiri. Mən bu təvəccüh olmadım və dedim ki, vaxtımız yox, gəldim bir ayrı bəxşə icra eləməğa. Sonra gördüm ki, eyvay, mən iştibah mütəvəccüh olmuşam. Ona xatir, zimni bu ki, tamam əzizlərdən üslah edirəm, əlimi qoyuram sinəmə və üzümü tuturam tamam analara və deyirəm ki, su deyibdir mənə əvvəldə, anam avçı yox. Su deyibdir mənə əvvəldə, anam avçı yox. Yuxu öyrətdi uşaqlıqda mənə, xalqçı yox. İlk dəfə ki, çörək verdi mənə, nam demədi. Əzəlindən mənə duzdanə nəməhdan demədi. Anam əxdər deməyibdir mənə ulduz deyib o. Su donanda deməyib yaxdı bala. Buzdur o. Qabı mənim eşkim, həmkarlarımın eşki, bütün gözəl millətimizə və Azərbaycanımıza. Yaşasın Azərbaycan!